Alman dili üzrə ə, ümumi sün birinci ümmi sınaq dil imtahanının izahı. Bildiyiniz kimi ilk 5 sualımız dinləmə tipli sualdır. Dinləməni etməli ki, sualda yaza bilək. Dinləmənin indi mətnini sizə göstəririk. Bu dinləmənin mətnidir, yəni. Ə, bu dinləməni etdikdən sonra qulaq asdıqdan sonra bu burdakı mətinə uyğun şəkildə testlər hazırlanmışdır. 1-ci testimizdə bizdən soruşulur, ə, söhbət mətni nədən gedir? Söhbət mətnində, əgər biz dinləməyə diqqət etmişiksə, söhbət mətnində evlilikdən gedir. Yəni cavab olacaq B variantı. Uğur diləgoxça. 2-ci testdə bizdən Tonya, Liza, Tonya ilə harada tanış olmuşuq? gəlməsi yəni, bir ə, Deyilən yəni, toplantıda mahazam tanış olmuşdu. Mətnə əsasən bizə e, məlum olur ki onların tanışlığı olubdu Font e, Tobias, e, yəni Tobias'ın partisində, e, qonaqlığında. Cavabın D variantı. 3-cü testdə bizdən e, mini formatına uyğun olaraq e, cümlənin tamamlanması istənilir dinləmə testində və burada da cavab olur A variantı. Yəni bura baxdığımız zaman görəcəyik ki, burada da A variantı olacaqdır. 4-cü testdə e, Tonyanın görünüşü, yəni xarici görünüşü necədir? soruşulur. Mətni əsasən görük ki, xarici görünüşü E variantı blonde hair olacaq. <laughs> yəni burada göstərilibdir Tonyanın xarici görünüşü. Baxın burada var. Eee və... 5-ci testdə Toniyanın a qayrət etdi, yəni Toyu da belə, de, Toyu harda olmuşdu? Toylanın Toyu olubdu. Ə, C variantı in Rappers Field-də. Bu mətində də təbi ki, baxsaq onu görəcək burada. Göstərilmiş məbunda olduğunu göstərmişdir. 6-cı testdə bizdən imperativ passiv, yəni ə, sadə ə, sadə keçmiş zamanı məxçuldu bu sadə keçmiş zamanını istəyir. Imperativ passiv necə düzəlir normal dildə? Passivli bildən verdim felin keçmişində, yəni wurde. İndi üçüncü şəxsə tək isə wurde və şəxslərə görə dəyişirsə bu da dəyişir. Cəm isə wurde olur vəsular. Və bir də əsas felin Partizip II formasıdır. Bu ə, dediyimiz ə, isə uyğun gələn A variantıdır. Qeyri-qalanlara baxsaq, bunlar ə vur dəvər partitsiv çevərsiyası yoxdur. Yəni yalnız onun A variantıdır. 7-ci testdə bizdən xəbərin qoyulması istədilir. Cümlədə man var. Yəni man olan cümlələr 3-cü şəxsin təkində olur. Biz variantlara baxırıq. 3-cü şəxsin təkində olan variantlar bezud və bir də qeytdir. Yəni 2 variant B və D variantı. Qalıq olan variantlarımız 3-cü şəxsin təkində olan bu ikisindən biri olub. Cümləyə baxanda ə, hər kəs uyğun gələ bilər, ancaq məna budur ki, dance open air kino. Kino ortətici soran bir sözü das kimi. Əgər siz gain felini götürürsə, onda burada söz yer olmalıdır in das, yəni ins kino olmalıdır. Yox, əgər bezov götürürsə, onda söz ön işlədilmir, eləcə də das olur. Deməli, buna görə də variant burada 7-ci testə cavab olacaqdır B variantı. 8-ci testin keçibdir. E, Mətndir. Yəni kim çəzəc vurmuş və o zəng kitab avtomatik cavab verir. Keçdiyiniz 15 sentyabra qədər əlaqə saxlamasa və nömrə doğru göstərilir. E, baxın axırın cümlədə açıq şəkildə biz sun, e, 15 sentyabr yazılıb. 15 sentyabra qədər. Uyğun variant nə olacaq? Deməli ki 15 sentyabra qədər cavab veriləcək. Yəni E variantı olacaq. 9-cu testdə E, baxırıq. E, Burda nə ola bilər? Modal feillərdən söhbət gedir. Cümlənin mübtədası erilsə, mübtədada da e, xəbər, yəni modal feildə olan xəbər üçüncü şəxsin təkində olmalıdır. Bütün nümayəndəli olub can, ola bilər, tür feilidir, bu da ola bilər. E variantı və D variantı üçüncü şəxsin təki deyir, bunu qəbul etmək olmaz. C variantində üçüncü şəxsin təki kimi görünsə də vaiz. E, yəni modal feildə deyil. Ancaq hətta melodofel olmasa belə, yəni cümlə tərcüməsində e, uyğun gəlir. Aynən B-dir. E, tərcümədə mənağa baxdığımız zaman o avtomobil sürə bilər dediyimiz üçün, yəni sürməyi bacarır mənasını verdiyi üçün can felini götürəcək. Yəni üçüncü şəxsin təkində can olur variantı götürəcək. 9-cu da cavabımız olacaqdır A. 10-cu testdə cümlə verilibdir. Cümlənin növünü tapdırmışdır. Başrov cümlə ikvazlı deyil, yəni mən bilmirəm ki, artıq gündəni tərzimədən də biz aydındır ki, bu tamamlıq budaq cümləsi ola bilər ki, mənim qardaşım nə vaxt Berlinə e, gedəcəkdir. Gördüyünüz bu tamamlıq budaq cümləsidir. Tamamlıq budaq cümləsi də alman dilində azlanırdı e, obyekt zəni e variantı. 11-ci testdə də uyğunluqdur. E, yəni bu 3 dənə uğurlu olan variantları seçməliyik. Birincidən po e, şəkil çəkilibmiş, çəkilmişdi dəbiç burada çatışmır, mübtədadır. Kim bu şəkli çəkmişdir deyə sual verə bilərik. Yəni birə C variantı uyğun gələ bilər. Yəni birə C olan, C variantı, yəni C variantıdır. Elə bir dənəcedir. O bil o bilərin yoxluyuruq. İkinciyə, eee, siz bu yayda xarici səfər səfər etmişdiniz. Necə sual veririk? Hara səfər etmişdiniz? Yəni B variantı ola bilər. Bəli, burada da B variantı. Üçüncüdə də sən nə qədər tullanma bilirsən nə qədər amma bu da, da belə verəmlər b Bi, hox oh, deyə nə qədər hündürliyə yəni, tullanmaq bura de demək ki uyğun gələn c variantı olacaqdır 12-ci testdə e, söz önlərinin işlədilməsi daha doğrusu feilin idarəsidir burada da by tankin feili varsa onun idarəsi də by dot yəni bu bizim deyə uyğun gəlirsə də gəlməsə də by tankin idarəsini götürməliyik burada da cavab olacaqdır by ilə o yəni d variantı 3-cü testdə cümlələr birlik bağlayıcıların qoyması istənilir. Bir də mənim otağıma otağa gəldi. Çünki mən yatmışdım, o məni oyadı. Bu cür tərcüməyə uyğun gələn bir A də və bir də D-dir. E, çünki why or then other seçilə biləndir. Burda qrammatik quruluşa baxanda D-ni götürə bilmirik. D-ni götürsək gərək olursun görə burada D, eee, dan, eee, xəbər eee cümlənin sonunda dır. Yəni bu dağc cümledir. While while ich schlifte olacaq amma dem olsa gələ burda tərsən olar. İkinci də oxla bağlanır və mənbə. Deməli burada yəni bu səbəb mə, belə belə səbəb budaq cümlesi olur və buna görə də cümlə quruluşunda xəbər cümləsindən sonradırsa budaq cümlənin qaydası budur ee yəni, cavab burada olacaqdır 13-cü testə cavab oldurmadan həqiqətən A variantı. 14-cı testə baxırıq. ee 14-cı testdə inkar ifadə edilməsi soruşulubdur. Axı burda Erhad filə, yəni onun avtoqələmi yoxdur. Yəni bunu kain inkar əvəzi yəni istədə bilərik, çünki avtoqələmə sahib deyil deyir. Avtoqələm kişi cinsində olan bir sözdür ə hər halda akuzativ tələb etdiyi üçün bu olmalıdır. Erhat, Kaine, Hülgər olmamalacaq yani, burada. Kaine, eee və ikincidə də Schreiben e, felin inkar etdiyi üçün nicht qoyulacaq. Yəni mənim müstəqil mənim yaza bilmirəm. Yəni burada cavab olacaq D variantı. Hmm. Hmm. 15-ci testdə də göstərilibdir, e, e, dərəcələnmədir. Yəni Allah deyək, eee əkicilə, yəni əkin ipacısından palatsal da tandan deyilsə, yəni e, als göstəririsib. Əks bacısı e, kimi desəydik bi olacaqdı. Yəni burada climber yazıldığı üçün, yəni müqayisə dərəcəsi yazıldığı üçün biz als götürəcəyik. <laughs> Amma climb yazılsaydı vini götürəcəkdi. Ona görə cavab burada oldu. Als, yəni C variantı. 16 və 20-ci testlərimiz bildiyimiz kimi yazılıb mətnidir, mətni oxuyuruq, tanış oluruq və ona uyğun şəkildə testlər edilir. Mətində də baxırıq, şvays, yəni İsveçrənin danışılan şvetsir Avropada mərkəzə-bura yerləşir. Almaniya, Fransa, İtaliya, Avstriya ilə dilləri ilə danışılır və ərazisi 41 412493 kvadrat kilometr, əhalisi 6 milyon 25 ə kantondan, yəni vilayətdən ibarətdir. Yəni böyük şəhərləri, Çürük filan. Sonra burada göstərilir. Pisi, Pendi, nəm şokolad, saatlarla məşğuldu. Yəni testlə tanış olduqdan, ölmətin tanış olduqdan sonra hər də burada da 73% almanca, 20% fransızca, 7% isitan dilində danışdı. Bunlarla tanış olduqdan sonra artıq buna uyğun şəkildə testlər yazmalıdır. 16-cı testə baxırıq. 16-cı testdə Sövbət nədən gedir? Sövbət İsveçrədən, hansı ki Avropada, Mərkəzi Avropada yerləşir. Yəni Mərkəzi Avropada yerləşən İsveçrədən sövbət gedir. Cavab B variantı olacaq. 17-də başlıq seçsək bu mətinə başlıq təbii ola bilər İsveçrə, İsviçrəni D variantı. 18-də isə düzgün olan variant dizdən istəndi, düzgün olan variant isə burda ə İsveçdə də düsturivə 100 sorğularla məşğul olurlar. Bəli, burada düzgün olacaq. B variantda o bir variantları yoxlasanız, məsələn, orada görsünüz, burada Luksemburq qonşudur deyir İsveç namə Luksemburq. Yox, Lixtenşteyn qonşudur. Yəni bu aldadır. 26 yazılıb burada, amma normalda 25 eee kantondan ıı, yəni vilayətdən ibarətdir. Şərq Avropada yerləşib o da belədir. Yəni göründüyü kimi burada uyğun olan cavabımız 18-ci testə cavabımız oldu. B variantı. 19-da mətndə olan loytə sözünün sinonimi istənilir. Bu da di massə sözü olacaq. 20-ci testdə uyğun olmayan cümlə, yəni variant, yəni cümlə istənilir. Uyğun olmayan cümlə isə C variantı burada gəlsin, nit yazılıbdır yəni inkardad amma e, mətində baxdığımız zaman e, bu təsdiqdə olduğu görürük. Mətində burada baxın da de burada da baxın bu bu abzasda mətinə baxsaq bu təsdiqdə burada isə inkardad. İ e, 21 və 25-ə qədər olan son 5 sualımızsa e, açıq tipli testlərdir də baxırıq birincisinə, yəni 21-ci testdə burada göstərilir, mətnlər verilib, belə də cümlələr verilib. Bu cümləni ifadə edən sözlər verilib. Məsələn, yazılı birinci də er, qəd oldu, yəni səbir, o səbir idi. Baxın, görək cümlədə nə deyir? O müəllimin dostun xoşa gəlməz, açıqlıq olur. Məsələn, görürsünüz, o bun anogen, ney ney məndə hər gediş açıqdır. Açıqlıq ola bilirsə səbirli olmaz. Yəni bu uyğun deyil. O hal olanı götürmək biz. Yəni bir uyğun gəlmədi ikincidə. EPTR əsasən ilk birinci başqalarına, sonra isə özünə də fikir yetirir. Yəni e, bir cümləyə diqqətə hə, məhəb. Ha, mənim dostum acıqlı və e, xoşa gəlməz liya e, qarşı er, e, ertraq, yəni dözümlüdür. Buna bir diqqətlə baxmaq, dözümlüdür. Bu belədirsə, onun qədə oldu iş olacaqdı. Bəli, yəni bir uyğun diqqətlə baxmaqla görürsüz. Bir uyğununu biri götürə bilər. İkidə isə Peter deyir, ön, öncəliklə, yəni əxistə birinci öncəliklə başqalarını, sonra özünü düşünür. Belə insanı egoist demirlər. Elmi? Deməki, iki uyğun gəlmədi. ikisini götürə bilməz. 3də anla həmişə e, anla da doğrusu insanlara kömək etməyi sevir və o dostcanlıdır, dem? Yəni 3 də uyğundur. 1-lə 3 uyğun götürürük. 4-də isə Liza həmişə e, Froyd, yəni başqalarının sevincini bölür filan belə eee belə deyirlər atlıqandır. Yəni tez sözlər, sözlər söhbətə müdaxilə edən insandır. E, Ana burda isə deyir şütdərini verlib, yəni utancaq, o, utan, utancaq insan dərhal nitq zamanı bir başkasının sözün bölükləri var. Danışmanın belə də keçişatını pozmur. Yəni 4 də uyğun gəlmədi. Uyğun olan variantımız oldu. 1 ve 3. İkinci testdə Trorish sözünün antonimləri istənilib bizde. Lustig ve fro. Bu iki söz e, sözünün e, 23-cü testdə bizdən raughti, yəni vəhiş heyvana aid olmayan var ya yani. e, sözləri istir. Katsebişdir, e, yəni bu ev heyvandır. 3 e, taube köyəltsin. Bu da olmaz təbi. 6 qaul, yəni bu da olur atmüb, yəni at. Bu da olmaz. Ehilləşmiş heyvandır. Kakadu isə papaqay dediyim üçdə quşudur ki, bu da vəhiş heyvanı deyil, yəni. Vəhiş heyvan o deməkdir, yəni panter, ıı, Yəni pələng, aslan, buvel. Yəni 23-də cavab 1 3 6 7. 24-də isə e, sual sözlü sual cümləsinin tamamlanmasını istəyir, qorlaştırmasının birləşdirilməsi istəyir. Sual sözü, sual sözü deməli sual əvəzliyi olan cümlə qurulmalıdır. Sual əvəzliyi olan cümlədə isə birinci sual əvəzliyi görürsüz, vo. Demək biz 4-lə başlayacağıq. Sonra 3 dənə ə variant qalır. Baxırıq burada feillər aus gehtdir və bir də wurde var. Bu sadə cümlə olduğu üçün əsas vəcimlə onun sonuna getməli, yəni 3 en sonda köməkçi fel isə ikinci yerdə dayanmalıdır. 4 1 3də sonda 2 də avtomatik olmalıdı 3-ün önündə, yəni cavab olacaq 4 1 2 və 3. 25-ci testdə mətn belə cümlə verilibdi. 5 variantda isə bu 5-dən neçə cümlənin, eee, bu cümləni tamamladığı, arxası, davamı olduğu soruşulur. Burada beşi də mənaca tərcümə ilə uyğun ola bilər. Ən əlbəttə grammatik uyğun gözlənilməsidir. Deyir o, açarı gizli yerdə, nə bir yerdə gizlədir sağlıq bir yerə salır, bizdə belədir. Eee buna görə də onu heç kim tapmır. Məqsəd budaq cümləsi quruluşda doğrudur, xəbər cümlənin sonundadır, görürsüz? Və bir də üç desalt tabesli bağlayıcısı sonra xəbər gəlməyindir, sonra mübtəda və davam edir və burada da quruluş baxımından düzgün olan üçdür. Yəni e, geri qalanlar məna baxımından gəlsin, məsələn, ikiyə baxın, çünki onu heç kim tapmır, amma qrammatik quruluşunda səhvlik var. Yəni söz cümlə sırası pozulubdur feil sonda olmur. Buna görə də uyğun olan variant budur 1-n 3 olacaqdır.